Sizə qarşı milli məclisdəki münasibətdə hər hansı bir dəyişiklik baş verdi yoxsa yox? Vəzifədə olmaq imtiyaz və üstünlük, vəzifədən getmək faciə sayılmasın. Deməli, əslində ölkədə, yəni belə deyək, daha köklü islahatlar 2018-ci ilin prezident seçkilərindən sonra başladı. Kifayət qədər ciddi qurumlar, daha böyük təşkilatların rəhbərləri dəyişdi hökumətin nəzdində və onun ardınca elə Sosial Tədqiqatlar Mərkəzinin yaradılması və sizin ora rəhbər təyin olunmanız. Öncə buna bir qısaca giriş üçün, islahatların başlanma bu dövr və indi hazır ki, daha yüksəliş dövrü. Hazırda vəziyyət necədir, mövcud durumu necə dəyərləndirmək olar? Qızlar və öncə qeyd edeyim ki, siz Azərbaycan jurnalistikasında uzun 10 illərdir çalışırsınız və ölkənin həyatındakı dəyişikliklərin xronikasını da uzun illər həm izləmişsiniz, həm qələminizdən keçirmişsiniz, onları təhəll eləmişsiniz. 2019-cu il bir başqa il oldu. Sözün bütün mənalarında. Və mən elə düşünürəm ki, bunun fundamental səbəbləri də ona bağlı idi ki, Prezident İlham Əliyev 10 ildən artıq bir dönəmdə ölkənin iqtisadi və ya geopolitik fundamentini möhkəmləndirdi. Ondan sonra daxili yeniləşmənin zəruri olduğunu siyasi gündəliyin birinci yerinə qoydu. Başqa cür də ola bilməzdi. 2006-2007-ci illərdə bir qədər Amerikaya göndərilən o məxfi məlumatları WikiLeaks üzərindən izləyəndə biz onu görməkdəyik ki, İlham Əliyev Amerika səfirlərinə və yaxud da ki, mühüm vəzifə daşıyıcılarına deyir ki, axı bizim getdiyimiz yolu, Amerika ilə münasibətlərimizi, Qərblə ən çətin şəraitdə əlaqələrimizi dəyərləndirin, bu məsafəyə dəyər verin və bu regionda bu addımların nə qədər riskli olduğunu görün. Amma olmamışdı. Mən hesab edirəm ki, 2009-cu ildən sonra bir sıra əlaqələr sanki necə deyilər, redaktiyaya məruz qaldı və bu ölkə daxili həyatda da bu və digər formada əksini tapdı. Kimsə bunu deyə bilər ki, Azərbaycan müəyyən məsələlərdən üz döndərdi. Amma mən tövlükdə düşünürəm ki, bu həm təhlükəsizlik baxımından Azərbaycanın xeyrini oldu, həm də 2015-ci ildən sonra hökumətdə ciddi dəyişikliklərə gedildi və o proses 2018 prezident seçkiləri və 2019-cu ilin başlanğıcından 11 yanvar müşavirəsindən yeni bir vüsət aldı. İndi artıq biz oktyabrın 15-i müşavirəsini bir yol ayrıcı kimi dəyərləndiririk. Və mən hesab edirəm ki, İlham Əliyevin elan etdiyi kurs korrupsiyaya qalib gəlmək, yeni məmur obrazlarını və yaxud tövbə götürsək yeni siyasi elitanı formalaşdırmaq, yeni vətəndaş məmur münasibətlərini, vətəndaş dövlət münasibətlərini yaratmaq, ölkənin iqtisadi müstəqilliyini makro səviyyədə nə qədər təmin ediriksə, onun eyni zamanda bütün bölgələr üzrə sadə, sıravi vətəndaşın normal yaşaya biləcəyi bir təminatlı hala gətirmək, daha sonra ölkənin siyasi sistemində köklü dəyişikliklər etmək, həmçinin məhkəmə güvənini bərqərar eləmək. Mənim aləmimdə bu belədir və bir tədqiqat mərkəzi olaraq bizim yaranışımız da Cənab Prezidentin elan etdiyi bu kursun məntiqi ilə çox yaxşı uzlaşır. Maraqlı bir məqam toxunmaq istəyirəm. Bu islahatda Azərbaycan vətəndaşının, sıravi vətəndaşın həyatına necə toxundu, necə isə? Çünki sizin də aparılan tədqiqatlarınız birbaşa yəni sosial yönümlü, eyni zamanda siyasi yönümlü, amma vətəndaşın həyatına bu islahatlar hansı formada təsir etdi? Vətəndaşın həyatında bu islahatlar necə təzahür edir? Zahir bəy, diqqət edin, biz islahat deyərkən bir çoxları söylüyürlər ki, hansısa maaş artımı, hansısa sosial qərarlar, əmək haqqına təsir göstərən antidevalvasiya qərarı, bunlar islahat sayılmamalıdır. Biz yalnız yeni hadisə, yeni keyfiyyət dəyişikliyi onu qiymətləndirməliyik ki, biz görürük ki, bu hökumətdə tamam fərqli bir dəst xətt olsun, təfəkkür tərzi yeni olsun, yanaşmalar yeni olsun, innovativ hansısa proqramlar tərtib olunsun, vətəndaşların dövlət idarəçiliyində iştirak əmsalı artsın, şəffaflıq və məsuliyyətlik güclənsin, xalq qarşısında hesabatlıq artsın və s. Buna biz islahat deyərik. Mənə də gəlir ki, İlham Əliyevin başlatdığı bu proses qansız qadasız olmaqla dinç keçid adlandırıla bilər.
nələrdə dəyişiklikdi? Artıq hökuməti biz tamamilə yeni deyə bilərik. Və cənab prezidentin oktyabr müşavirələrində və yaxud qəbullarında bu ifadə dəqiqliyi ilə yer alır. Və biz də onu düşünürük ki, bu hökumət biznesdə böyük payı olan şəxslərdən təşkil olunmayıbdır. Və ya prosesdə biznesə qoşulan insanlardan ibarət deyil. Bu hökumət əvvəlki Nazirlər Kabinetinin kölgəsindən kənardadır. Bu, başqa bir məsələdir ki, onlar nə dərəcədə xalq üçün daha böyük miqyasda qoyulmuş vəzifələri yerinə yetirməyə qadir olacaqlar. Bunlar gələcək bir dövrün və yaxud indiki yaşadığımız zamanın deməli, çağırışlarıdır, tələbləridir. Amma diqqət edin, ölkə rəhbərinin leksiyonunda təkcə oktyabr ayında yer almış tezislər nələrdən ibarət? Bölgələrdə vətəndaşlar sahibkarlıq fəaliyyətinə başlayanda onların bədəninə zəhli kimi yapışırlar və qanını sormağa çalışırlar. Biznesi idarə edən ayrı-ayrı məmurlar, yaxud da ki, onu dolayı vasitələr, ona təsir edənlər bir sıra hallarda kənar adamların sahibkarlıq fəaliyyətini əllərindən almaq, onları hətta şərləmək və s. üsullarına gedirlər. 3. Hürmətli Mikail Cabarovun təyinatı zamanı onu qəbul edərkən ölkə rəhbəri qeyd etdi ki, bu işə başlayarkən və gedişatda səndə müxtəlif təsirlər və təzyiqlər olmaqdaydı, amma sən mətin dayandın. Bizə bəlli idi ki, o qurumun adı gələndə keçmişlərdə sadə vətəndaş və ya sahibkar, xüsus olaraq o prosesdən yaşayan insanlar bunu bir həyəcan və narahatçılıq kimi qəbul etməkdədirlər. O qurumun obrazı Mikail Cabbarovun gülər üzü ilə dəyişmiş oldu. Ümumiyyətlə, məmur obrazları Azərbaycanda dəyişməkdədir. Məmur obrazlarını İlham Əliyev dəyişdirməkdədir və ona görə başqa bir çıxışında söylədi ki, biz bu qədər böyük nailiyyətlərə qazanırkən ona icazə verə bilmərik ki, hansısa yaramaz məmurların fəaliyyətindən ziyan çəkmiş olaq. Başqa bir mənada açıq demək lazımdır. Hörmətli Mehriban xanım, yəni artıq dövlət başçısının, yəni deməli, birbaşa fəaliyyətini müşahidə edərkən, 10 ildən, yəni 16 ildən artıq bir dönəmdə birinci xanım obrazı ilə çox bir mühüm missiyanı həyata keçirməkdə idi. Amma onun artıq birinci vitse prezidentliyi dövlətdə bu yeniləşməni və dəyişiklikləri daha da sürətləndirmiş oldu. Hökumətdə haqdan qopan insanlarla vidalaşma məhz bu dönəmlərdə intensivləşdi. Ona görə də sadə vətəndaşın bu islahatlardan qazandığını və qazanacağını inanırıq. 28 may uğrunda sanki bir mübarizə elan olunmuşdu. Obrazda olaraq görünür siyasi texnologlar bu adın 100 il əvvəlki dövrlə sinxronlaşdığını söyləyirdilər və 19 oktyabrda imamların 40 mərasiminə görə Ərbəyim günü olaraq dindar kəsimin kəsim üçün də əlamətdarıdır, bir yəni təkcə simvolik məna daşımırdı. Amma ölkə rəhbəri, yəni gördünüz, Sabunçu dəmir yol stansiyasının açılışını edəndən sonra 28 mayda bir sıra yəni yeni o işlərlə tanış olur. Bu sonra insanlarla görüşünü siz ekranda müşahidə elədiniz. Hər halda senariləşdirilmiş bir səhnə deyildi ki, orada əvvəlcədən yığılan insanlara hansı növbəçi tapışıqlar verə, onlar da həmin dualar eləyirlər. Nə qədər təsadüf insanların orada olduğunu gördünüz. Amma cənab prezidentlə şəkil çəkdirənlər, onu hətta qolunu qaldırıb bir sevinç hissi ilə ifadə edənlər, yaxud öz dərdini, öz problemini bölüşən nə qədər insanlar var. Dərhal deyirlər ki, axı bu problemlər hökumət içərisində yer alan insanların qüsurları, hətta cinayətləri də axı bu hakimiyyətin ayağına yazılmalıdır. Biz bununla razı deyilik. Bugünə kimi Azərbaycana siz parlament pəncərəsindən baxırdınız. İndi isə fərqli bir pəncərə də açılıb sizin üçün. Bu pəncərədən gördüyünüz Azərbaycan necədir? Zahir bəy, çox təşəkkür edirəm. O qədər uğurlu, o qədər dərin və ağıllı bir sualdır. Həqiqətən də parlament özünə məxsus bir fokusu var. O biri yandan mən həmişə təmsil elədiyim insanların içərisində olmuşam. Təkcə sizin media üzərindən onlarla, bəlkə yüzlərlə, açılışla bağlı məlumatlar yayımlanıbdır və bunlar da belə deyək, növbətçi, sadəcə bir musiqili, ədəbi gecələr deyildi. O açılışların hamısının arxasında müəyyən bir zəhmət dayanırdı.
Heç şübhəsiz dövlətin resursları olub ki, bir kənddə biz qazın, suyun verilməsi və sonra onun qeydiyyatında iştirak eləmişik. Amma sizin dediyiniz kimi bu obrazlı olaraq bir pəncərədir. Amma indiki halda, indiki durumda tədqiqat işində problemlərə daha dərindən baxmaq imkanı əldə edirsən. Ən kiçik, balaca bir həlqədə bir idarəçilikdə olarkən insanları səfərbər etmək, baxış, vahid baxış formalaşdırmaq, komanda işini yaratmaq, məsuliyyətləri bölüşmək, hansısa sənə uyğun olan, yaxın olan nazirliklərə üstün münasibət, başqalarına düşmən deməli təhlillərini aparmamaq, yalnız o qurumları qabardıram ki, onlarla şəxsi zəmində və yaxud digər münasibətdə ya kimisə tapşırığınla və sifarişinlə savaşa getməlisən, bunu etməmək. Dövlət işinə yəni məsuliyyətlə yanaşarkən verdiyin hər bir informasiyanı, hər bir təhlili, hər bir açıq və ya qapalı arayışı imzalayarkən o məsuliyyətini anlamaq. Bu tamam ayrı bir durumdur. Və biz bu aylar ərzində bir damla da olsa dövlət işinə yaramışıqsa, buna görə sevinirik. Sadəcə mən bu təyinatdan sonra Milli Məclisdə sizə hər hansı bir münasibət dəyişdi mi? Çünki bu yaxınlarda mən YouTube kanalında bir video ilə rastlaşmışdım. Milli Məclisdən sizin təyinatdan öncəki münasibət və sonraki münasibət. Təbii ki, sizin sizə qarşı sayğı, hörmət həmişə öz yerində olub. Amma bir qədər siz həmişə Milli Məclisdə daha çox söz demək, problemi daha çox qabartmaq üçün, siz çox çıxış üçün Oktay müəllimdən də bəzən arada müəyyən narazılıqlar, hətta sizin haqlı olaraq etirazlarınız da olmuşdu ki, yəni ən azından bu cür davranış olmaz. Yəni bu münasibətdə hər hansı bir dəyişiklik olmur. Yəni prezidentin sizə xüsusi etimadı. Sizə qarşı Milli Məclisdəki münasibətdə hər hansı bir dəyişiklik baş verdi yoxsa yox? Zahar bəy, təşəkkür edirəm ki, parlamenti onun daxili həyatını bilən bir jurnalist kimi çox obyektiv dəyərləndirmə elədiniz. Yox ki, bizə müsbət münasibətinizi göstərdiniz. Amma var olun ki, qeyd edirsiniz ki, biz çıxış imkanları aramağa çalışmışıq. Zatən parlament başqa cür ola bilməz. Bu gün də o mövqələrimi bölüşürəm. Dediyim hər bir sözün arxasındayım. Eylə də aktiv bir şəkildə qarşıdakı dönəmdə sözümüzü deməyə çalışacağıq. Və hansısa məsələlərdə anlaşılmazlıqlar olubsa, bizim üzərimizə gəlinibsə və biz də sözümüzü söyləməyə çalışmışıqsa, düz etmişik. Və mən əminəm ki, gələcək dönəmdə parlament tərtibində bu anlamda çox böyük dəyişikliklər olacaqdır. Bu qətiyyən şübhə doğurmamalıdır. Ölkə başçısının apardığı islahatlar Milli Məclisi də o cümlədən dediyimiz kimi məhkəmə sistemini də əhatə edəcəkdir. Ölkə həyatında o insanlar ki, prezidentin başlatdığı bu prosesi dərk edirlər, onlar gələcək həyatda da aktiv rol ala biləcəklər, iştirak edə biləcəklər və bu qətiyyən yaş amilinə bağlı məsələ deyil. Mən deyirəm ki, 30 yaşlı insan var, bu dinamikanı, bu kursu, onun mahiyyətini anlamır, o bizim üçün 100 yaşı keçmiş bir şəxsdir və yaxud 60-ın üzərində olan adamlar var, amma prosesi dərk edir ki, İlham Əliyev ölkəni yeniləyir və güvənçli bir dövlət modelini ortaya qoymaq uğrunda yeni addımlar atır. Ona görə də bizə Milli Məclisdə münasibəti dəyişən insanlar olub. Bununla bərabər mənim onlara münasibətim dəyişməyib. Vəzifədə olmaq imtiyaz və üstünlük, vəzifədən getmək faciə sayılmasın. Bu, o qədər yəni, cəmiyyət həyatının ayrılmaz hissəsi sayılsın ki, heç kim balasını vəzifə istixiyasından, onun ideolojisindən böyütməsin. Onu hansısa o pilləkənlərdə irilətmək ideolojisini öncədən beyninə taxmasın. O mənada sizi açıq söyləyim. Daxili müəyyən azadlıqlara malik olan, həmişə demokratik siyasi mübarizələrin tərəfində olan, parlamentdə bu cür açıq debatların meydanı kimi görmək istəyən, buna görə də ən sərt, hakimiyyət əleyhinə ən sərt mövqe tutan media quruluşlarının da bu gün müsahibələrini və münasibətini saxlayan bir adam kimi deyə bilərəm ki, mənim deməli, xalqa xidmət anlayışım həmişə belə olubdur. Parlament həyatını davam eləməkdəyik. O yer, o məkan bizə doğmadır. Çünki həyatımızın mühüm bir hissəsi orada keçib, bu gün də o mandatı qoruyub saxlayırıq. Müəyyən siyasi planlara da malikik. İnşallah sizinlə birgə, insanlarımızla birgə bu fəaliyyətə davam edəcək.